Vətən mənə oğul desə, nə dərdim, mamur olub qayasında bitərdim. Vətən onlara oğul dedi və hərbi xidmətə çağırdı. Çağırışçı gənclər üç rəngli Azərbaycan bayrağını öpərək hərbi xidmətə yola düşüblər. Yola salma mərasimində qatılan valideynlər də həyəcanlarını gizlədə bilməyiblər. İşğalda olan torpaqlarımızı qeyrətdən, namusdan qaytarılsın özümüzə. Allaha da əmanət olsunlar, sağ-salamat evimizə dönüb gəlsinlər. Biz də ümid edirik ki, bugün hərbi xidmətə yola salınan hər bir gənc vətənin keşiyini çəkən mərd əsgərlərdən biri olacaqlar.